Gözü yaşlı qoyan yol qəzaları. Anayla övladı, qızı xəstəxanalı oldu. Atayla oğlu isə son mənzilə yola salındı. Abşeronda dəhşətli yol qəzası baş verib. Ailənin faciəsinə çevrilən hadisə Bakı-Sumqayıt yolunun Ceyranbatan qəsəbəsi ərazisindən keçən hissəsində qeydə alınıb. Tərəvəz daşıyan Qazel markalı avtomobil MAN markalı qoşqulu yük maşınına arxadan çırpılıb. Nəticədə Qazelin sürücüsü 43 yaşlı Etibar İsmixanov və sərnişini olan oğlu 20 yaşlı Araz həyatını itirib. Qazel zərbədən sonra deformasiyaya uğradığından həlak olanların meyitləri Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin əməkdaşları tərəfindən maşından çıxarılaraq aidiyyəti üzrə təhvil verilib. Daha bir ağır qəza Bakı-Qazax magistralının Göranboy rayonunun Dəlməmmətli şəhəri ərazisindən keçən hissəsində baş verib. Gəncəyə doğru hərəkətdə olan 37 yaşlı Aygün Namazovanın sürdüyü Toyota Land Cruiser markalı maşın idarə etmənin itirilməsi nəticəsində